Değerli izleyiciler, aziz dostlar, Binə Qəsəbəsi Milli Aviasyon Akademiyanın arxasında yani belə iki mərtəbəli kupçalıyıb satışa çıxıb. Şirin suyu var, qazı var, işığı var, asfaltın üstü 146 nömrəli marşrutla 40-50 metr məsafəsi var. Bu birinci mərtəbə, bu evimizin qonaq otağıdır. Bir dənə qonaq otağının böyüklüyünə baxın. Yəni kül-külfəti yəni burada toy elə, o qədər yekə. Bura mətbəxidir. Burada yerleşir sanitarla sanuzel. Bu da kladovkadır. Aynı onları yığmağa pilləkanın altına. Ve ikinci mərtəbəyə daxil alırıq. Üç otaqda yuxarıdadır. Bu bir. Son tamamlanma işləri gedir. Bu bir. Bu iki. Genişliyə baxın. Bu üç. Bir üst. Burada da bir dənə sanitarla sanuzel. Evimizin balkonu. Qiymət 100 min manat. Sənəd kupça. Real olsa qəşəng endirim var. Bizi izlədiyiniz üçün təşəkkürlər.